Salam hörmətli izləyicilər. Biləcəri Lokomotiv İdman Kompleksinin yanında yola ostanovkaya yaxın 2 saylı poliklinikanın yanında elə bir 3 otaqdan ibarət tam təmirli şəxsi bir tikili olan evimiz çıxıb satışa. Evdə özləri hal-hazırda yaşayır. Tam təmirli vəziyyətdədir. Göründüyü kimi ev əşyalarla bir yerdə. Əşyaların çox hissəsi evin içərisində qalacaq. Evin ilkin qiyməti 62 min nəzərdə tutulub. Qiymətdə razılaşmaq olar. Təcili satılır. Yola ostanovkaya çox yaxın bir məsafə. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa, bizə müraciət eləyin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun, Allah xeyir versin. Biləcəri Pekarlının.